Qazla bağlı olan xəstəliklər təbii yolla necə müalicə etmək olar? 2015-ci ildə elektron dərsliklərinə keçid effekti olacağımı, bir də 2015-ci ildə hansı tədris dəyişikliklər olacaq? Mənim üçün maraqlıdır ki, günəşdə qaralmaq və ya solyariyə getməyin ziyanı varmı? Bu yeni bir nömrə tikiləndə hal-hazırda əlillər nəzərə alınırlar, əl arabasına keçmək olmur. Yəni bu vaxtda mən istəyirəm bir şey nəsə öyrənim, bilmək istəyirəm. Bütün sistemlerin kompüterləşdirildiyi bir dövrdə dərsliklərin də tam elektronlaşdırılması gündəmdədir. Bəs görəsən bu nə dərəcədə effektli olacaq? Dərsliklərimizin gələcəyi barədə tamaşaçı soruşdu. 2015-ci ildə elektron dərsliklərinə keçid effekti olacağımı, bir də 2015-ci ildə hansı tədris dəyişikliklər olacaq? İndi tutaq ki, 7-ci sinifə qədər dəyişir. 8 var, 9 var, 10 var. Bu siniflərin dərslikləri hazırlanmalıdır və nazir tədbirlərdən birində dediyi kimi hələ dərsliklər bizi qani eləmir. Dərsliklər həm yaz müəlliflərinin iştirakı qani eləmir, hansı ki qoşulmurlar yazılmağa, həm də keyfiyyəti qani eləmir. Və buna görə dərsliklərin tədris proqramlarının tamamilə müasir deməli səviyyəyə çatdırılmaqla ənənədən gələn ən yaxşı cəhətləri ehtiva eləməsini də tətbiq eləmək lazımdır. Onu da dərsliklərdə həll eləmək lazımdır. Sonra müstəqil düşüncənin inkişafı, axtarıcılıq işlərinin inkişafı və bir sıra məsələlər var ki, 15-ci ildə həyata keçiriləcək və 15-ci ildə mən çox istərdim ki, Nazirliyin irəli sürdüyü bir ideya, o ideya nədən ibarətdir? Regionlarda təhsil idarələrinin yaradılması. Bunu hələlik saxlayıblar. Bu il olmalıydı, olmadı. Amma mən çox istərdim regionlarda təhsil idarəsi yaradılsın və regionlarda təhsilin təşkili, idarə edilməsi, canlandırılması, kütləvi şəkildə təhsilə marağın artırılması məsələləri həyata keçirilsin. Deyirlər ki, maqnit qasırğası olacaq. Bilmək istəyirəm ki, maqnit qasırğası insanın nə zədə verir? Atmosferin parametrlərini dəyişdirirlər. İstər istəməz bu da gətir çıxır. Atmosferdə havanın məsələn nəmişliyi dəyişir, təzyiqi dəyişir, sıxlığı dəyişir. O da istər temperaturu dəyişir. O da istər istəməz xəstə məsələn ürək damar sistemi ilə xəstəli olan adamlara istər istəməz təsir eləyir. Çünki bilirsiniz, biz yeri maqnit torbasının içində yaşayırıq. Bu günəşdə atılan bu plazma kütlələri bu maqnit sayəsində bu torbanı möhkəm silkələyir. Silkələyəndə biz adi tarazlıq halını öyrəndiyimiz, adət elədiyimiz fiziki şəraitdən canara çıxmalar olur. Əlbəttə, sağlamlıq zəif olan adamlar buna məruz qalırlar, onu o dəqiqə hiss eləyirlər. Bir sıra saytlarda belə zəif maqnit silkələnmələrini əvvəldən proqnozu verirlər. İnsanlara deyirlər ki, işə çıxmaya yəməkdə dərmanınız yanınızda olsun. Bundan heliobiologiya adlanan və yaxud da ki, o tibbin bir sahəsi var, təzə sahəsi, onlar məşğul olurlar. Zobla bağlı olan xəstəliklər təbii yolla necə müalicə etmək olar? Zob xəstəliyində ümumiyyətlə yantar muncuq qədimdən taxırdılar. Babalarımızda, nənələrimizdə görmüşük bunu. Və eyni zamanda zob xəstəliyinin müalicəsində birinci növbədə zobun iki növü var. Tapmaq lazımdır ki, bu endemik zobdumu, yəni yod çatmamazlığına əlaqədar. Bir də toksiki zoblar var. O artıq qalxanvari vəzinin hormonu çox miqdarda olur. Əgər endemik zobdursa, xüsusilə müəyyən rayonlarımız var ki, orada yod çatmamazlığı var. O zaman nə etmək lazımdır? Yoxlamaq lazımdır bu adamları. Yoxlamaq üçün kibrit çöpünün başına pambıq dolamaq və onu yoda batırmaq və bir işarə qoymaq qarın nahiyəsinə. Səhər yatır və səhər baxır. Baxanda görsə ki, tamamilə yerindədir həmin çəkilən pəncərə işarəsi yodun. O zaman demək bunda yod artıqlığı var. Tamamilə çəkilibsə, demək yod çatışmamazlığı var və əgər yarımçıq durursa müəyyən qədər, demək var və onu artıq həkim təyin etməlidir. Tamamilə çəkilirsə səhərə qədər yod çatmırsa nə etmək lazımdır? Dəniz havasında gəzməlidir. Çünki dəniz havasında xeyli miqdarda yod var. Dəniz məhsulları qəbul etməlidir. Xüsusilə dəniz kələmi, dənizdən tutulan balıqların tərkibində yodla zəngindir.
Və bundan başqa təbii ki, bu günün meyvələri olan çoxlu miqdarda tərəvəz qəbul etmək lazımdır. Çal alma, göy alma qəbul etmək lazımdır. Tərkibində xeyli dərəcədə yod var. Və onu təbii ki, çiyətləyində də xeyli miqdarda yod olsun, çiyətləyində də qəbul etmək lazımdır. Və karalyok, bu dəqiqə, yodla zəngindir. Qoz, göy qoz xırda olanda onu zob xəstələri udurlar və yaxud da onun spirtdə ekstraktına hazırlayıb verilir. Tərkibində yod əmələ gəlir, qozun ara kəsməsindən hazırlanır belə məlhəmlər. Və eyni zamanda feyxuanın da tərkibində yod var və balın tərkibində, çiçək tozunun tərkibində xüsusilə çox da arı məhsuldur. Çiçək tozundan balı qatıb verəndə belə xəstələrdə xeyli dərəcədə vəziyyəti yaxşılaşır və zob xəstələrində əsasən biz bilirik ki, sinir sistemi pozğunluğuna gətirir, çıxardır, ürək döyüntülərini artırır. Əgər olarsa, yanaşı olaraq mütləq yemişən bitkisinin həm meyvəsini, həm çiçəyinin dəmləməsini vermək lazımdır. Mənim üçün maraqlıdır ki, günəşdə qaralmaq və ya solyariyə getməyin ziyanı varmı? Günəş şüasından, bir də solyariyədən mütləq və mütləq qorunmaq lazımdır. Yay vaxtı, çimərliyə gedən zaman mütləq günəşdən müdafiə olan kremlər, SPF faktoru 50-dən yuxarı mütləq istifadə etmək lazımdır. Niyə görə? Bu SPF faktorları bir bariyer yaradır dərinin qatında. Ultrafiolet şüaların dəri qatına keçməyin qabağını alır və ultrafiolet şüalar özü bir kanserogen təsir göstərir. Adı bir dərində də bir bədxəstəli bir şiş, melanoma və s. bir törədməyə imkan verə bilər. Ona görə mütləq və mütləq gün təsirini almaqdan ötürü bu günəşdən müdafiə kremlərdən istifadə eləmək lazımdır. Solyarium isə nəzərə alsaq ki, cənubi ölkə sayılırıq və bizdə yay günləri uzun müddət olur. Bu solyariyədən heç elə də çox istifadə etmək məsləhət görülmür. Orada çox faktorlar var. Lampaların dəyişilmə faktoru var. Lampa saat istifadəsinin faktoru var. Nə qədər çox istifadə olunursa, o qədər ziyan şualar çox ifraz edir bu lampalar. Və o da təbii ki, orqanizmin böyük ziyan yedir. Bu yeni binalar tikiləndə hal-hazırda əlillər nəzərə alınırlar. Əl arabasına keçmək olmur. Yəni bu vaxtda mən istəyirəm bir şey nəsə öyrənim, bilmək istəyirəm. Çox təəssüflər olsun ki, bugün bu nəzərdə tutulmuyor. Məhz buna görə də bizim əmək fətişliyi bu istiqamətdə müəyyən qədər çətinliklərlə üzləşir. Yəni yəqin ki, biz tanıvericilik bazamızda bunu da etməliyik. Yəni inklüzivlik məsələsinə görə müəyyən tədbirlər görməliyik. Başqa cür desək, heç nədən kənarda qalmamalıdır sağlamlığının vəziyyətinə görə və yaxud digər tərəfdən desək, bərabər hüquqlar üçün bərabər imkanların yaradılması. Yəni, insanın sağlamlığının hansı formada olmağı heç də onun hüquqlarını azaltmır. Hamımız üçün hüquqlar bərabər müəyyənləşdirilir istənilən qanunda və yazılmır ki, əgər bunun sağlamlığının imkansı zəifdirsə, azdırsa, bunun hüquqları azalır. Xeyr. Sadəcə olaraq o hüquqları reallaşdırmaq üçün ona imkanlar yaratmaq lazımdır. Və bu imkanların mühəm bir qismi də infrastruktur layihələrində olmalıdır. Evlərdə, vağzallarda, yollarda, keçidlərdə və s. müvafiq şərait yaradılmalıdır. Bunun üçün də təbiidir ki, qanunvericilikdə cərimə sisteminin tətbiqi ən azından olmalıdır. Ürəyin döyüntüləri normal deyil. Tez-tez belə döyünür. Ona nə tər müalicə eləmək olar? Ümumiyyətcə, ritmin pozulması aritmiya. Bu, daha çox ürək vurğularını idarə edən impulsların işin pozulması nəticəsində yarana bilir. Ürək funksiyasının avtomatizma pozulmasının zamanı sinus tahikardiya dediyimiz aritmiyalar əmələ gəlir. Bu aritmiyaların əsas mexanizmi, yəni əmələ gəlməsində ürəyin işimi xəstəliyi olan, qalxana bənzər bəzi xəstəlikləri, stres, bəzi dərmanların, alkoqol və spirtli içkilərin, kafein qəbulu sonrası əmələ gələ bilər aritmiyalar, sinus tahikardiyalar. Bu zaman ürək ritmini, yəni qeyri-normal vurulması və dəqiqədə 100-dən çox ürək sayın vurulması yaranır. Sinus tahikardiyamaya əvvəlcə biz müəyyən edirik, xəstədə yanaşı xəstəliklər varmı, yoxmu. Məsəl üçün, qalxana bənzər vəzin xəstəliyi zamanı da sinus tahikardiya əmələ gəlir və bu
xəstəliyi müalicə etdikdən sonra bəzən aritmiyalar da keçə bilər. Bu bir neçə taxikardiyanın bir neçə müalicə növləri var. Məsəl üçün vaqal testləri deyirik. Bu zaman xəstədən xahiş edirik. Məsələn, dərin nəfəs alıb saxlamaq, üzünü soyuq suya salmaqla belə bir aritmiyaların keçməsinin müşahidə olunur. Reablasiyası dediyimiz müayinə zamanı bu zaman aritmiyaları, yəni enerjili, yüksək enerjili şok ilə aritmiya keçməsini yəni nail ola bilərik. Suallarınıza cavabı Region TV-də tapacaqsınız. Müraciət edin və komandamızın köməyindən yararlanın.